sizden xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. General Polat Həşimov, Polkovnik Miqzayev İlqar şəhid olub. Bu barədə Reala Müdafiə Nazirliyinin müavini Kərim Vəliyev açıqlama verib. İyulun 13-dən 14-dünə keçən gecə Tovuz rayonu ərazisində şiddətli döyüşlər davam edib. 2 sutka ərzində düşmənə sarsıcı döyüş zərbələri indirib. Düşmənin 100-ə qədər canlı qüvvəsi, çoxlu sayda hərbi texnikası və mühüm obyektləri məhv edilib, deyə Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev bildirib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun aşağıda adı çəkilən hərbi qulluqçuları şəhid olub. Polkovnik Miqzayev İlqar Anzoroğlu, Mayor Əhmədov Namik Hajanoğlu, Mayor Novruzov Anar Gülverdioğlu, Gizir Zeynallı İlqar Ayazoğlu, Gizir Babayev Yaşar Vasifoğlu, müddətdən artıq hərbi xidmət qulluqçusu əsgər Mustafazadə Elçin Arifoğlu.